3 otağın qiymətini. İzləmədə qalın, göstərəcəm inşallah. Bloku da görürsünüz, tərtəmizdir, pilləkənlər zadı. Təmiz 3 otaqdır, Daş Leningrad proyektidir. Geniş layihədir, 3 otaqda, yəni Leningradda qalanlar bilir Leningrad nədir. Hər iki tərəfdə balkonları 6 metrəlik, 9 metrəlik. Sol tərəfdə görürsünüz, bax, bir dənə yataq otağı. Evimiz təmirsizdir. Amma hal-hazırda indiki vaxtda da, yəni Bakıxanovda təmirsiz 2 otağa yaxınlaşırsan 120 min, 118 min, 125 min deyirlər. Yəni təmirsiz 2 otağın qiymətini biz təmirsiz 3 otaq. Yəni, təmirsiz 3 otaq veririk. Bura 15 min, 20 min pul qoysan, qəşəng, yəni normal vəziyyətə gətirərsən,